Mən İsmailov Ayxan Eldəniz oğlu, Ağdam rayon qaçqınıyıq. Ailə üzvümüz 5 nəfərdən ibarətdir. 2 qardaşım, atam bir də anam. Ailə münaqişəsi səbəblərindən evdəkilər boşanırlar, anamla atam boşanıblar. Hal-hazırda boşanıblar və bizə 3 otaq mənzil veriblər. O 3 otaq mənzildə Müşfuqabad qəsəbəsindən veriblər. O 3 otaq mənzili də 5 nəfər ailə üzvümüz, yəni orada yaşayırdı hamımız. Evdə olan münaqişələr səbəbindən boşandıqlarına görə atam dedi ki, evi sat, mən payımı ver, mən çıxım gedim. Mən evi dəyişdim. Dəyişdim və 5500 manat atama pul verdim. Atam o pulu götürdü, getdi. Bir müddətdən sonra yenə qayıtdı gəldi. Qayıtdı gəldi, yenə problemlər yaşatdı. Anam xəstədir, asma xəstəsidir. Bir qardaşım 6 yaşı var, biri də hal-hazırda cəbhə bölgəsində əsgərlikdədir. İndi atam mən, bugünkü gündə mən ailə, bir balaca qardaşım, bir xəstə anam, o bir qardaşım əsgərlikdədir. İndi qalmışıq hal-hazırda biz çöldə. Bizim indi gəlib 2 otağı təzədən dəyişmişik, 2 otağı indi gəlib qalır orada tək, biz də qalmışıq çöllərdə. Hal-hazırda... Siz harası müraciət edibsiniz bundan bağlı? Nə deyirlər sizə? İki məhkəmədir, məhkəmədə dedilər ki, gedin qaçqın koma. Qaçqın koma da dəfələrlə getmişəm, baxan olmayıb. Hər dəfə deyirlər... İndi ataz evdə tək yaşayır. Hal-hazırda bir dəqiqə tək yaşayır, biz anımız çöldəyik. İndi siz istəyir o 2 otağını da satsın? 2 yəni... otağı da satmaq istəyir. Hə? Deyir ki, bu da mənimdir, çıx, mənim anamın yetirirdən deyil. Deyir ki, sən qaçqın deyilsən, de, sən yerirsən. Sənin atanın evi var. Atanın evi deyən, indi mən əgər bu 3 otaq ya 2 otaq bir nəfərə verilirsə, bunu mən bilim də, indi mən bilmirəm də. Aydın da, siz yəni deyirsiniz ki, bu bütün ailəyə verilibdir və hamı yaşar ki, bu var. Hə, bunu təmin olunmalı. Bəli, bəli, bəli. Mən, amma bir dənə xahiş eləyərdim ki, bir dənə xahiş eləyərdim ki, mənim işimə baxsınlar. Mən biraz çox çətin adamım da. Sən evdə olmuram, eləmirəm, indi işə gedirəm, eləm, xəstənamda işləyə bilmir. Gəlir döyür, nə bilim, balkondan atmaq istəyir, nə eləmək istəyir. İndi kimə də gedirəm, işimə belə orta da təhsilim. Belə də hələ çox savadım yoxdur ki, gedəm nəsə. Maraqlanam eləyəm. Xahiş eləyəm. Atanızın adı nədir? İsmailov Eldəniz. Kim oldu?